İşğaldan azad olunan ərazilərimizdə axtarışlar zaman 1-ci Qarabağ müharibəsində şəhid olan azərbaycanlıların əşləri tapılıb. Oxu24.com xəbər verir ki, tapılan cəsədlər arasında yandırılmış, trosla bağlanaraq bastırılmış uşaq və qadın nəşləri də var. Allah ermənilərə lənət eləsin. Allah əskərlərimizi qorusun. Sosial şəbəkələrdə yayılmış həmin videonu təqdim edirik. Şərəfsizliklərə qan. Bu da 92'den kalan şehitlerimizdi. Hamısı uşaqlar, körpələr, kadınlar hamısı. Şerefsizler görmək edilmadan. Hamısı kadınlar, körpə uşaqlar. Bağlayıb. Bağlamışlar da burada, ha? Ha, hamısını bağlamışlar. Bağlamışlar. Trosla bağlamışlar. Trosla bağlamışlar, bastırmışlar yerə. Biri yandırıb bastırıblar hamısı şerefsizler. Bak, hamısı şehitlerimiz. Nasıl sen?